mənəvi ziddiyyəti olmayan, mənəvi problemi olmayan, mənəvi çəkişmələri olmayan insanlar nə kitab oxuyacaq, nə əsərə baxacaq, nə oturub belə müzakirələr eləyəcək. Cazibəsi olmayan insanla 5 dəqiqədə danışanda sənə elə gələcək ki, mən nə qədər çox danışdım bu ilə və yordu səni. Mənim əsərlərimdə ümumiyyətlə insanların zahiri görünüşü demək olar ki, heç yerdə təsəvvür olunmur. İnsanın təsirlənməyi nədənsə hiss aləmində o qədər möcüzəlidir ki, İnsan üçün ən maraqlı iş elə öz hisslərini analiz eləməkdir. Ağlı ilə öz hisslərini, mən niyə filan hissi keçirtdim, mən niyə filan kəsə qarşı belə elədim. Akvariumda bir dənə balıq ölsə mənim nə bilim ürəyim sıxılar, amma dənizdə o bunu yeyir, bu onu yeyir, nə o heç sənin olur.